Qəbələ rayonunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Qəbələ İsmayılı yolunda qeydə alınıb. Göyçay rayon sakini 28 yaşlı Səlim Hacıyev Niva markalı minik avtomobili ilə hərəkətdə olarkən qəflətən idarə etməni itirib avtomobil yoldan çıxaraq aşıb. Sürücü Səlim Hacıyev aldığı ağır bədən xəsarətləri səbəbindən hadisə yerindəcə dünyasını dəyişib. Sərnişin Göyçay sakini 17 yaşlı Ağəli Hacıyev müxtəlif dərəcəli bədən xəsarətləri aldığı üçün təcili tibbi yardım stansiyasının avtomobili ilə Qəbələ rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Tədqiqat Şöbəsi tərəfindən araşdırma aparılır.